Hörmətli izləyicilər, miqrasiya xidmətləri barədə məlumatlandırmanı artırmaq üçün bugün ölkəmizdə əcnəbilər və vətəndaşlığı olmayan şəxslər tərəfindən yaşama icazələrinin alınması qaydası barədə danışmaq istəyirəm. Əsas 3 icazə növü barədə danışacağıq. Bu, müvəqqəti yaşama icazəsi, daimi yaşama icazəsi və iş icazələridir. Hər hansı bir əcnəbi ümumi olaraq belə adlandıracaq. Əcnəbi ölkədə əgər viza müddətindən artıq və ya vizasız qaydada gəlibsə, 90 gündən artıq müddətə yaşamaq istəyirsə, bu şəxs ölkədə yaşama icazəsinin alınması üçün müraciət edə bilər. Təbii ki, burada müəyyən tələblər var və bu tələblər nədir, hansı sənədlər təqdim edilməlidir, belə icazələrin verdiyi üstünlüklər nədir, bu icazəni aldıqdan sonra hansı qaydalara riayət olunmalıdır, bu məsələlər barədə qısa çalışacağım, fikirlərimi paylaşam. Müvəqqəti yaşama icazəsini əldə etmək üçün əcnəbinin belə icazəni əldə etməsi üçün müəyyən əsaslar olmalıdır. Yəni, bu əsaslar varsa, artıq şəxs müraciət edib bu icazəni ala bilər. Nədir bu əsaslar? Nümunə üçün, Azərbaycan Respublikasının vətəndaşı ilə yaxın qohumluq mövcud olduqda, əgər əcnəbinin yaxın qohumu Azərbaycan Respublikasının vətəndaşıdırsa, şəxs müraciət edə bilər və yaxın qohumların dairəsi də kifayət qədər genişdir. Burada valideynlər, övladlar, bacı, qardaş, qaynana, qaynata, qayın, baldız, baba, nənə, baba, nənənin atası, anası. Bu kontingent əgər əcnəbinin yaxın qohumu varsa, bu şəxslər müraciət edə bilər. Həmçinin əgər əcnəbinin ailə üzvü yaşama icazəsi varsa, müvəqqəti yaşama icazəsi, bu halda da əcnəbi deməli, müraciət edə bilər və ailə üzvləri də həyat yoldaşı, 18 yaşına çatmamış övladları və himayəsində olan valideynləridir. Digər bir əsas Azərbaycanda olan banklarda 100 min manat məbləğində pul vəsaitin olması və ya 100 min manat məbləğində əmlakın olmasıdır. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər də ölkədə yaşama icazəsi ala bilərlər, lakin bununla bağlı müəyyən tələblər var ki, bu sahibkarlıq subyektinin tam iş günü şəraitində işləyən 5 işçisi, natamam şəraitdə isə işləyən 10 işçisi olmalıdır natamam gün cədvəlində. İşçilərinin 80%-i Azərbaycan Respublikasının vətəndaşı olmalıdırlar. Müvəqqəti yaşama icazəsinin alınması üçün əsaslardan biri də əcnəbi şəxsin təsis etdiyi hər hansı bir hüquqi şəxsdə rəhbər və rəhbər mavini vəzifələrinin tutulmasıdır. Yəni, əcnəbinin təsis etdiyi hüquqi şəxsdə belə bir vəzifə tutursa, bu halda da bu şəxslərə deməli, yaşama icazələri verilir. Həmçinin nikah əsasında ölkədə şəxs yaşama icazəsi ala bilər, qeyd etdiyim kimi. Eyni zamanda bildirmək istəyirəm ki, bu yaşama icazələri ilkin müraciət olunduqda 1 il müddətinə verilir, yəni maksimum 1 il müddət üçün verilə bilər və uzadıldığı təqdirdə 2 ilə dək uzadıla bilər. Uzadılma üçün şəxslər 1 ay bu icazənin bitmə müddətinə qalmış müraciət etməlidirlər. Müraciət zamanı təqdim edilən sənədlər əsasən 3 qrupa bölünür. Bu sənədlər bağlılığı əks etdirən sənədlərdir. Nümunə üçün, əgər nikah əsasında almaq istəyirsə, nikah şəhadətnaməsi, təhsil əsasında almaq istəyirsə, təhsil sənədi, iş icazəsi əsasında almaq istəyirsə, iş icazəsi, əlavə olaraq qeyd edim ki, bəli, təhsil və iş icazəsi də, yəni əmək fəaliyyəti ilə məşğul olmaq da ölkədə müvəqqəti yaşama icazəsi alınmasına əsaslardan biridir. Yəni, əsasın mövcudluğunu təsdiq edən sənəd, qeydiyyat sənədi, hansı ünvanda yaşayacaqsa həmin sənədin qeydiyyat sənədi və sağlamlığı ilə bağlı müvafiq təhlükəli xəstəliklərin daşıyıcısı olmaması ilə bağlı tibbi arayış təqdim edilməlidir. Ümumi olaraq, müvəqqəti yaşama icazəsi verdiyi üstünlüklər nədən ibarətdir, nə üçün lazımdır? Bu sənəd ölkəmizə vizasız qaydada giriş etmək imkanı təmin edir, yəni belə vəsiqəsi olan şəxslər yaşama icazəsi müddətinə vizasız qaydada ölkəyə daxil ola bilərlər. Bu sənəd onların ölkə daxilində şəxsiyyətini və qeydiyyat ünvanını təsdiq edən sənəddir. Bu sənədlə dövlət elektron informasiya ehtiyatlarında bu şəxslər, əcnəbilər qeydiyyatdan keçə bilər, müqavillər bağlayan hüquqi əqdlər həyata keçirə bilərlər. Belə deyək, bu şəxs, bu sənəd əcnəbinin ölkə daxili şəxsiyyət vəsiqəsi funksiyasını həyata keçirən bir sənəddir. Müvəqqəti yaşama icazəsi üçün sənədlər təqdim edildiyi təqdirdə
Bu həm Dövlət Miqrasiya Xidmətinin qəbul şöbələri vasitəsilə bu qəbul şöbələri asan xidmət mərkəzlərində yerləşir. Eyni zamanda elektron qaydada onlayn formada müraciət göndərilə bilər. Müraciət qəbul edildikdən sonra şəxsə sənədin hazır olma tarixini göstərən müvafiq bildiriş təqdim edilir və əcnəbi şəxs həmin deməli bildiriş tarixində sənədin əldə edilməsi üçün müraciət edə bilər və dövlət rüsumunu ödəməlidir. Müvəqqəti yaşama icazələri üçün dövlət rüsumu müddətə görə dəyişir. Bir illik deməli icazənin rüsumu 120 manatdır. Qanunvericilik həmçinin imkan verir ki, bu müraciətlərin baxılma müddəti bir qayda olaraq 20 gündür, ancaq qanunvericilik həmçinin imkan verir ki, əlavə artıq məbləğdə rüsum ödəməklə qısa müddətli icraatın təmin edilməsi imkanı olsun. Belə bir sənəd əldə edildikdən sonra həmçinin əcnəbilər bir neçə qaydanı diqqətdə saxlamalıdırlar. Belə ki, müvəqqəti yaşama icazəsinin qüvvədə olma müddətində şəxslər 180 gün ərzində 90 gündən artıq ölkə hüdudlarından kənarda olmamalıdır. Əgər belə bir hal baş verərsə, müvəqqəti yaşama icazəsi uzadılmır və mövcud yaşama icazəsi ləğv edilə bilər. Həmçinin qeyd etmək istəyirəm ki, müvəqqəti yaşama icazəsində olan məlumatların hər hansı birində dəyişiklik olarsa, bu barədə də deməli vəsiqə sahibi şəxs Dövlət Miqrasiya Xidmətinə müraciət etməlidir. Burada ünvan məlumatlarında dəyişiklik ola bilər, şəxsin adında, soyadında, fərdi məlumatlarında dəyişiklik ola bilər. Və bu dəyişikliklər olduqdan sonra müraciət əsasında bu vəsiqədə müvafiq dəyişikliklər edilir. Mən qeyd etdim ki, müvəqqəti icazə vəsiqələri 2 il müddətinə uzadılma halında verilir. Lakin bir istisna mövcuddur ki, qanunda bu halda müvəqqəti yaşama icazəsi 3 il müddətinə təqdim edilir. Bu da investisiya xarakterli bir əsasdır. Əgər ölkəmizə 500 min manatdan yuxarı məbləğdə investisiya qoyan əcnəbi şəxs üçün artıq ilk müraciətdən 3 il müddətinə dək deməli müddəti olan müvəqqəti yaşama vəsiqəsi verilir. Müvəqqəti yaşama vəsiqəsi ilə 2 il şəxs ölkəmizdə fasiləsiz yaşadıqdan sonra qeyd etdiyim tələbləri gözləməklə şəxs daimi yaşama icazəsinin alınması üçün müraciət edə bilər. Daimi yaşama icazəsi 5 il müddətinə verilir. Yəni buna xalq arasında 5 illik icazə də belə deyək deyilir və bu daimi yaşama icazəsinin əsas üstünlükləri ondan ibarətdir ki, daimi yaşama icazəsi təbii ki, müddət burada daha uzundur. Belə icazəsi olan şəxs gələcəkdə Azərbaycan Respublikası vətəndaşlığına qəbul olunmaq üçün müraciət edə bilər. Bu vəsiqə həmçinin imkan verir ki, şəxslər ölkəmizdə olan sosial müavinətlərdən, pensiya təminatlarından faydalana bilsinlər. Çünki daimi yaşama icazəsi olan şəxsin hüquqları ən yüksək hüquqlardır ölkə daxilində, deməli, bizim vətəndaşlara verilən hüquqlara çox yaxın bir hüquqlardır. Eyni zamanda daimi yaşama icazəsi olan şəxs bələdiyyə seçkilərində iştirak edə bilər. Həmçinin ölkə hüdudlarından kənarda olmaqla bağlı tələblər daimi yaşama icazəsində daha yumşaqdır. Belə ki, daimi yaşama icazəsində il ərzində 180 gün ölkə hüdudlarından kənarda olmama tələbi müəyyən edilir. Daimi yaşama icazəsi üçün də əldə edilən sənədlər təxminən müvəqqəti yaşama icazəsi üçün tələb edilən sənədlərlə eynidir. Burada da əsasın mövcudluğunu göstərən sənəd, ünvan qeydiyyat sənədi və müvafiq tibbi arayış. Həmçinin daimi yaşama icazəsinə müraciət edən şəxs, əgər onunla birlikdə ailə üzvləri də müraciət edirsə, bu şəxslərin, belə deyək, təminatını təsdiq edən müəyyən sənədlərlə təqdim etməlidir. Bu, onun işlədiyi yerdən, deməli, əmək haqqından çıxarış ola bilər və yaxud bank hesabında olan məbləğlə bağlı arayış ola bilər. Daimi yaşama icazəsi üçün şəxslər 3 ay əvvəldən müraciət etməlidir. Yəni, onun müvəqqəti yaşama icazəsinin bitməsinin son tarixindən 3 ay əvvəldən müraciət edilməlidir. Daimi yaşama icazələri qeyd etdiyim kimi daha üstün statuslu bir sənəddir. Daimi yaşama icazələrinin verilməsi ilə bağlı müraciətlərə baxarkən həmçinin əcnəbilər Azərbaycan dili və əcnəbi kimi öz hüquq və vəzifələrini hansı səviyyədə bilməsi ilə bağlı imtahanlara deməli cəlb edilir. Belə bir imtahan prosesindən keçir və bu imtahanın da nəticəsindən asılı olaraq bu şəxsə bu icazələr verilə bilər. Həmçinin qeyd etmək istəyirəm ki, 18 yaşına dək olan uşaqlar, birinci qrup əlillər
və yaşı 65-dən yuxarı olan şəxslər bu cür imtahanlardan azaddırlar. Daimi yaşama icazələrinə də müraciət olunduqda eyni qaydada sənədlər qəbul edildikdən sonra bildiriş təqdim edilir və bildirişdən müəyyən edilmiş tarixdə deməli ki, əcnəbi şəxs yaxınlaşaraq dövlət rüsumunu ödəməklə əldə edə bilər. Daimi yaşama icazəsi üçün dövlət rüsumunun məbləği 300 manatdır. Növbəti bir icazə növü isə iş icazələridir. Yəni, Azərbaycan Respublikası ərazisində hər hansı bir əcnəbi əmək fəaliyyəti ilə məşğul olmaq istəyirsə, bu halda o iş icazəsi əldə etməlidir və iş icazəsi əldə edilmədiyi təqdirdə şəxslər barəsində inzibati məsuliyyət tədbirləri həyata keçirilə bilər. Qeyd etməliyik ki, iş icazəsinin əldə edilməsi üçün işə götürən müraciət etməlidir. Yəni, bu halda əcnəbinin özü deyil, işə götürən onun üçün müraciət edir və təqdim edilən sənədlər də əsas 3 istiqamətdə olur. Bu sənədlərin biri əcnəbinin ixtisasını təsdiq edən sənəd, yəni diplom. İkinci sənəd əcnəbi işçi qüvvəsinə olan zərurətin əsaslandırılması, yəni hansı səbəbdən belə bir əcnəbi işçi qüvvəsini həmin şirkət və hüquqi şəxs cəlb etmək istəyir. Üçüncü sənəd növü isə həmin deməli hüquqi şəxs barədə, yəni işə götürən barədə məlumatların təqdim edilməsidir və bu məlumatlar da təqdim edildiyi tarixdə Dövlət Miqrasiya Xidmət tərəfindən bu müraciətlərə baxılır və 20 gün müddətində müvafiq qərar verilir. Təbii ki, burada da dövlət rüsumunun deməli ödənilməsi ilə icra müddəti qısaldıla bilər. Amma ümumi olaraq 20 iş günü müddətinə baxılan müraciət üçün 20 gün üçün 1000 manat dövlət rüsumu müəyyən edilir. 6 ay üçün isə deməli 600 manat məbləğində dövlət rüsumu müəyyən edilib. İş icazəsi alındığı təqdirdə yalnız həmin fəaliyyət növü istiqamətində, yəni həmin hüquqi şəxsdə istifadə edilməlidir. Əgər hüquqi şəxs belə deyək dəyişilərsə, bu halda iş icazəsi də dəyişməlidir. Ümumi bir daha qeyd etmək istəyirəm ki, iş icazəsinin alınması üçün də şəxs müraciət etdikdə ona bildirişdə göstərilən tarixdə deməli müraciət edib belə bir icazəni əldə etməlidir. Qanunvericiliyimiz həmçinin iş icazəsindən azad olan şəxslərin kateqoriyasını müəyyən edir. Belə ki, Azərbaycan vətəndaşı ilə nikahda olan şəxslər, diplomatik nümayəndəliklərdə, beynəlxalq təşkilatlarda işləyən şəxslər, ölkəmizdə akreditə olunmuş xarici kütləvi informasiya vasitələri nümayəndələri, incəsənət işçiləri və qanunla qeyd etdiyim kimi müəyyən edilmiş müəyyən qrup şəxslər təbii ki, iş icazəsi əldə etmədən əmək fəaliyyəti ilə məşğul olmaqdan azaddırlar. Ona görə bu qrup şəxslər heç bir müraciət olmadan ölkəmizdə əmək fəaliyyətini həyata keçirə bilərlər. Bu icazələrlə bağlı hər hansı bir əlavə suallar varsa, təbii ki, Dövlət Miqrasiya Xidmətinin 24 saat fasiləsiz fəaliyyət göstərən çağrı xidmətinə müraciət edilə bilər və Dövlət Miqrasiya Xidmətinə müraciətlər ünvanlana bilər. Diqqətiniz üçün təşəkkür edirik. Ümid edirik ki, yaşama icazələri ilə bağlı qısa, izahlı bir məlumat sizinlə paylaşa bildik.